Salam dəyərli izləyicilər, hər birinizin, hər vaxtınız xeyir, hər birinizi xoş gördük. Deməli, dəyərli izləyicilərimiz, gözəl qardaşlar, gözəl insanlar, biz bu günləri Samux rayonu Taflı kəndində, bax belə şarollarımız gəlir, gördüyümüz kimi. 150 kilodan 230 kiloya qədərdir. Diri çəkiləri. Deməli, Kelfordlar, qırmızılar 7 madəlli qəpikdir. 7.50. Evçəklər, şarollar 8.50-dir. Yəni, ki mənə səsi lazımdır. Hal-hazırda 100 baş malımız var. Gördüyünüz kimi. 100 başdır. Yeni gəlib. Bizim əlaqə nömrəmiz 050-571-7157. Hal-hazırda gördüyünüz kimi. Buyurub baxa bilərsiniz. Xırda çəkilidir. O, bu gördüyünüz heyvanlar xırda çəkilidir. Xırda çəkilidir. Sonra əlli başda bir malımız var, elə bil. Yəni, bax görsünüz, iki hissədən ibarətdir. Amma bunlar bir həftədən sonra, bunlar dünən gəlibdir, bu 50 dənə. Bir həftədən sonra satış edəcəyik, bax bu heyvanları. Lap xırda çəkirlər də bunlar. Gördüyünüz kimi. Amma bunlar üçün satış alıb bu 100 baş. Yəni, dedim biləsiniz, içində angus da görürəm bir dənə. Kişən duslar. Hal-hazırda gördüyünüz kimi 150 baş heyvan var, amma 100-ü satışdadır. Birbaşa alan müştərilərimiz bizimlə əlaqə saxlayırsınız. 050-571-7157 ünvanımız Gəncə şəhərindədir. Şarolları 8.50-yə deyirlər. Hal-hazırda ona baxan şarollara. Kelfordların içində dişiləri də gəlir. Bax, bu dişidir. Bilərsiniz. Heyvanlar gözəl heyvanlardır. Gördüyünüz kimi. Hal-hazırda. Bunu TikTok səhifəmizdə də paylaşacaq. TikTok izləyicilərimiz. Siz səhifəmizi takip edin ki, daha da sizlər üçün maraqlı videolar gəlsin. Gözəl videolar gəlsin.
Dediyimiz kimi, bax bunlar dünən gəlibdi. Bax uşaq olurlar, 50 dənə. Bunlar hələ satılmır. Bir həftədən sonra hərdəsə satış olunacaq, 50 başlı. Kim istəsə gəlib behini verəcək, saxlayacaqlar. Bir həftədən sonra gəlib malınızı çəkib aparaysınız. Hamısı da xırda pasos danalardır, hamısı. 150 baş heyvandır, ümumi. Bax bu gördüyünüz yerdə. Gelportlar 7.50, şarollar 8.50-dir. Danışarsınız, öz aranızda, indi nömrələri sizə şey deyəcəm, barışıb, öz aranızda razılaşarsınız. Hal-hazırda gördüyünüz kimi. 150 baş heyvandır. Yəni, satış birbaşa biz tərəfindən. Yəni, zəhvələsiniz, biz də sizə yönləndirəcəyik. Sahibini yönləndirəcəyik. Hal-hazırda buyurub baxa bilərsiniz. Tam ətrafını çəkirəm. Xaçmazda da bir 18 dənə heyvanımız var, bax, gelportlardan. Yəni, kim istəsə onları da yönəldərik. Orada elə bir ki, 120 kilodan 160 kiloya qədərdir, 18 dənə də orada baxmalımız. Onları elə bir ki, 1100 manatdan deyirik üst-üstə. Yəqin ki, satanla alanın arasında bir razılaşma olacaq. Yenə deyirəm, gördüyünüz kimi. Bu şarol deyil, bu qarışıqdır. Çünki boyunuzda şarol olmaz. Şarollarda, yəni, birbaşa, yəni, buynuzsuz olur. Angustur, şaroldur, baba, angustur. Yəni, o heyvanlarda buynuz rəkə olmur. Görün, nə gözəldir. Buna baxın. Hal-hazırda 150 baş heyvandır. Əlaqə saxlayarsınız, dəyərli izləyicilərimiz. Yəni, hal-hazırda gelportlardır. Bax, bunlar 7.50-dir. Bu 50 dənələr hələ satışa getmir. Bir həftədən sonra, bax deyim. Kim istəsə gələr, seçər, behini verər, gedər, sonra da gəlib malını çəkib aparar. Gördüyünüz kimi. Videomuzu elə bax, burada da yekunlaşdıracaq. YouTube səhifələrimizə abunə olub, like verməyi unutmayın. Yəni, qardaş, bugündən bu 100 baş satışları. Heç bir həftə deyil bu yanımı gəldi. Bir 5 gündən da sonra bu, bir 50 dənə satışa çıxacaq. Mən sizinlə
Sağollaşıram. Allah'a emanet olun. İnşallah ardarda videolarımız gələcək.